Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya'da Wagner özel hərbi şirkətinin təsisi Yevgeni Prigojinin olduğu təyyarə hava hücumundan müdafiə sistemi vasitəsilə açılan atəşlə vurulub. Bu barədə Wagner'e yaxın Telegram kanalları məlumat verir. Yayılan digər məlumata görə təyyarə qəzasının şahidləri hadisədən əvvəl partlayış səsi eşitdiklərini vurğulayıblar. Məlumatda həmçinin qeyd olunub ki, Rusiyanın Tver vilayətində qəzaya uğrayan təyyarənin göyərtisində Yevgeni Prigojinin sağ əli hesab olunan Dmitri Utkin də ölüb. Onun ölümü ilə qruplaşmanın tamamilə başsız qalacağı vurğulanıb.